Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər, diqqət mərkəzinə Nigar Sabirqızının təqdimatında baxırsınız. Son günlər Qarabağda baş verənlərlə bağlı əsasən iki ölkənin adı çəkilir: Fransa və Rusiya. Ermənistan Fransa arxalanaraq Rusiya lehinə bəyanatlar səsləndirir, Moskva isə bu bəyanatları qəbul etmir və bölgədən getməyəcəyini deyir. Son prosesləri siyasi şərhlçi Zaur Məmmədovla müzakirə edəcəyik. Hoş gəlmisiniz, Zaur Məmmədov stajımıza. Hoş gördük, Nigar xanım. Zaur Məmmədov, son bir ildə demək olar ki, Azərbaycanla Ermənistanla Ərmənistan arasında sülh danışıqlarında ə, Rusiyanın rolu bir qədər zəifləmişdi. Qərb ön plandaydı, təşəbbüsü ələ almışdı. Amma son günlərə nəzər salanda biz görürük ki, Fransanın təxribatlarını çıxmaq şərti ilə Qərbdən hər hansı bir addım görmürük. Amma bunun əvəzində Rusiya elə bir ki, daha da fəallaşıb. Məsələn, belə bu gün Rusiya Xarici İşlər Nazirliyinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması üzrə nümayəndəsi Xavayev Bakıda səfərdə oldu. Ə, Rusiya prezidentinin mətbuat katibi Rus Xarici İşlər Nazirliyinin mətbuat katibi bir sıra açıqlamalar verdi. Rusiya öz performansına geri dönürmü? Ə, əslində bunun ən böyük səbəbi bundan ibarətdir ki, Nikol Paşinyan Qərbdə, Vaşinqtonda və Brüsseldə əldə edilən razılıqlara çox ciddi zərbə vurdu. Sühbün qabiliyyətini nə ki imzalamadı, ümumiyyətlə prosesə zərbə vuraq. Azərbaycanı beynəlxalq təşkilatlara verdi, Azərbaycanı beynəlxalq məhkəməyə verdi. Fransa vasitəsilə demək olar ki, danışıqları sıfırladı hmm. və bu da ona gətirib çıxardı ki, Rusiyanın Cənubi Qafqazdakı fəallaşmasını biz müşahidə edə bildik. Yəni əslində Amerika Birləşmiş Ştatlarının və Fransanın, əla xüsus burada Fransanın apardığı siyasət ona gətirib çıxardı ki, Bu gün danışıqlarda məs, bəli, ə, Rus sülh məğdamları və Rusiya xarici işlər nazirliyi daha fəaldı və hal-hazırda region qarşısında dayanan ən böyük problemlər məs Rusiya vasitəsilə müzakirə edilir və bu gün Ilxavayevın Azərbaycan səfəri ə, və onun prezidentlə görüşü, bundan qabaq onun Ermənistandakı səfəri ə, çox vacibli düşünürəm ki, və cənab prezident bir daha Rusiyanın diqqətinə Azərbaycanın tələblərinin nədən ibarət olduğunu açıqlayıb və bu açıqlamadan sonra biz bu gün bir daha onu gördük ki, Maqazaqaxov öz bəyanatında Ağdam Xankəndi yolu ilə Laçın yolunu eyniləşirdi və hər ikisinin açılmasını hər ikisində məansiz keçid gəlişinin vacibliyini qeyd etdi. Amma yeri gəlmiş ki, o bu hər iki yolu ə, belə deyək də müqayisə etdi və bu müqayisə Ermənistanda və Azərbaycan da bir sıra suallar yaratdı. Birincisi bu yol Laçın yolu ilə Ağdam-Xankəndiy yolu əslində gələcəkdə bir-biriləri ki, müqayisə edilməməliydi. Hə. Çünki Ağdam-Xankəndiy yolu daxili yoldur ə digər yol isə bu Azərbaycanın artıq daxilinə girişdir və təbii ki Rusiyada çox yaxşı məlumatlıdır bunun haqqında ki, orada artıq giriş, çıxış pasedorları daha da sərtləşdirilməlidir mütləq şəkildə və Laçın yoluna bağlı Azərbaycanın tələblərini separatçılar da bilir. Yəni orada tamamilə yeni bir mühit yaradılmalıdır və Ermənilər çalışmamalıdılar ki, ancaq bu yoldan istifadə etsəndə, çünki bu yoldan istifadə edərlərsə, digər yol qalarsa, onların Azərbaycanla inteqrasiyası necə baş verəcək? Qarabağın dağılmış hissəsində yaşayan ermənlər, əgər Azərbaycan vətəndaşlığıdırsa və ya Azərbaycan vətəndaşlığını alacaqlarsa, deməli burada xüsusi addımlarla, mexanizmlə həyata keçirilməlidir. Bu nə deməkdir? Onlar Azərbaycan bayrağına hörmət etməlidir. Onlar bizim manata hədiyyə etməlidir, manatdan istifadə etməlidir. Onların Çalam, Xankəndində, Ağdəvədə və yaxud digər rayon və şəhər qəsəbələrində. Əgər kimsə çörək satır, onunla açıqlıqla və s. Da danışırlar. Kimsə iş adamı kimi fəaliyyət göstərirsə, o necə fəaliyyət göstərir? O vergi üçotuna daxil olmalıdır. O Virgə Vesterində ad olmalıdır. Yəni ə, Azərbaycan əgər, vətəndaşı necə yaşayırsa, bəli, hansı qayda-qanunlara əməl bəli. edirsə, Qarabağdakı erməklər də eyni ilə bucurl olur. Bəli. Bəli. İndi Qabadın qış gəlir. Təbii qazdan istifadə, elektrik enerjisindən istifadə. Bunun üçün nə lazımdır? Bunun üçün artıq Azərşığın, Azərqazın Xankəndidə olması lazımdır dəqiqcə burada işığın ötürülməsindən, məsafədən söhbət getmir də. Evdə onlar olmalıdır. Abonentlər qeydiyyatdan keçməlidir və s. Bütün bunlar reinteqrasiya prosesi olmadan mümkün deyil. Yəni əgər Qara Qabada ki Ermənlərin nümayəndələri ilə Azərbaycan hökuməti adından görüş baş tutmayacaqsa, deməli nə baş verəcək? Bu Ermənlər gələcəyini kimə baxa bilməyəcəklər? Yəni biz Qadağəvə məndə bu gün başa düşməlidik ki, bunu Rusiyada bilir, yerə qalmışdan, bunu Nikol Paşınyan da bilir ki, Azərbaycan öz mövqeyindən geri addımlamayacaq. Laçın yolu o halda açılacaq ki, humanitar yüklər üçün. Çünki o yoldan istifadə ediləcəyi mütəmadi olaraq o halda açılacaq ki, biz Ağdam xankəndə yoluna çıxışını görək və biz reintegrasiyona bağlı danışıqları görək. Əks halda də əgər ermənilər yola gəlməyəcəklərsə, onlar yenə öz başlanğıc edəcəklərsə, bu bölgədə yeni antiterror əməliyyatı üçün çox böyük zəmindir və sizin də qeyd etdiyiniz kimi Rusiyanın fəaliyyətləşməsi həmdə bununla bağlıdır ki, Moskva istəmir ki, hazırda Azərbaycan orada anti-terror əməliyyatına başlasın və istəyir ki, bu məsələlər danışıqlar yolu ilə həllini tapsın. Separatçılar, e, demək, Qaraqabax yaxınlığında bir görüş keçirilmə keçirilməlidilər və nəticədə bir çox məsələlərə nöqtə qoyulmalıdır. Sara xanım, gəlin belə bir sual verim. Rusiya məsələnin həllini istəyirmi də ordan? Hansı məsələnin bu var? Yəni söhbət elədir yəni, ki, Azərbaycanla Ermənistan arasında sülh sazişinin təcavüz olmasını belə deyək. Ağdam, Ağdağə yolunun açılmasını istəyirmi sualına bəli müsbət cavab hmm. verə bilərik. Görüşün keçirilməsini istəyirmi bəli müsbət cavab verə bilərik, amma görüşün mütəmadi xarakterli keçirilməsini və artıq məsələnin köklü şəkildə həll edilməsini istəyirmi regional dövlətlər və yaxud beynəlxalq aktorlar bu artıq biz bilirik ki, yarınki biz bu sualın cavabını özümüz də çox yaxşı bilirik. Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanması bu hal-hazırda kimi maraqlarına cavab verə bilər. Əgər Nikol Paşnin Azərbaycanla sülh müqaviləsi bağlayarsa, hələ sülh müqaviləsi bağlamaya bağlamaya. Azərbaycanla problemləri ola ola, o görürük ki, Rusiya qarşı çox kəskin ifadələr işlədi. Rusiya qarşı Nikol Paşnin mütəmadi olaraqsa on bir həftədə çıxış edir. Yevgeniy demişəm bunu da səbəbləri haqqında deyəcəm. Amma əgər sülh müqaviləsi imzalanarsa, artıq Gömrüdəki həlbə baza məsələsinin də gələcək tələb bəlli olacaq. Yəni Ermənistan hökuməti onları oradan çıx deyəcək. Necə ki biz eyni hadisələri Gürcüstandakı o separatizmə bağlı müharibələrdən sonra Gürcüstan hakimiyyətinin qərarlarında görmüşdük. Bu oxşar ssenarini çox yaxşı bilir. Rusiya ona görə də o və çağı əldən vermək istəmir və düşünür ki, Ermənistanda qalmalıdır və Qafqazda qalmalıdır. Amma digər tərəfdə rəsmilə maska çox yaxşı başa düşür ki, Azərbaycan cəhanın tələbləri əgər separatçılar tərəfindən yerinə yetirilməzsə, əgər Azərbaycan və Ermənistan arasında ə, belə deyək, münasibətlər çox gərgin olarsa, bu bölgəni yeni müharibəyə gətirib çıxarda bilər. Buna görə də o mövcud seçim qarşısında məsələ aktivləşib və müəyyən məsələlərdə qərarların qəbul edilməsini istəyir. Əziz rəhbəm, siz də Paşinyanın son günlərdəki Rusiya lehinə sərt açıqlamalarına toxundunuz və bununla bağlı fikirlərinizi bildirmək istəyirsiniz. Elə növbətə sualım bununla bağlı olacaqdı. Yəni Fransa bu qədərmi güvənir, inanır? Təbiki ki, biz Paşinyanın qəh Rusiyə, qərbə sığındığını dəfələrlə şahid olmuşuq. Amma son günlərdəki açıqlamaları sanki artıq necə deyək, belə dalana demək kimi, yəni artıq bütün Rusiya ilə bağlı hər şeyin üstündən xətt çəkmək kimi görünür. Səbəbi nədir? Niyə birdən-birə Rusiya bu qədər yadlaşıb Ermənistan üçün? Əslində Nikol Paşinyan üçün Rusiya hər zaman yad olub və 1990-cı illərin əvvəllərindən başlayaraq onun jurnalist kəviyyəsini də nəzəriyət etsək, onun çıxışlarına da nəzər yetirsək, hər zaman o həm Qara Qabağla bağlı, həm Rusiyayla bağlı ümumilikdə Ermənistan cəmiyyəti üçün fərqli bir çıxışlar edirdi, fərqli bir bəyanatlar verirdi. Və bu gün Paşinyanla Rusiya arasında münasibətlərin gərginləşməsi bu birmənalı şəkildə Azərbaycanın lehinədir və mən düşünürəm ki, məsələ Azərbaycan-Rusiya dialoqu yenə də bu dəfə də yaxın günlərdə və həftələrdə bizim üçün yaxşı bir xoş xəbərlərin bir müjdəçisi olacaqdır. Öz növbəsində Nikol Paşinyan bunu niyə edir? çünki Ermənistan və Fransa lidli dəvləvə arasında bölgə ilə bağlı artıq ikinci plan var. Birinci plan bu 2022-ci ilin avqust ayında baş tutmuşdu və Nikol Paşinyan Makronla anlaşaraq ona Avropa İttifaqının xüsusi missiyasını Zəngəzurə və Görcüyə gətirdilər və bununla da Nikol Paşinyan danışıqlarda öz mövqeyində daha da belə deyək də sərhəd bəyanatları yəlməyə başladı və o düşünməyə başladı ki, artıq əgər fransızlar orada dursa, almanlar orada dursa, Azərbaycan sərhədçiləri və ordusu irəliyə gedə bilməz. Həçhər bu gün də Ermənistan başa düşməlidir ki, Azərbaycanla Ermənistan arasında sərhəd yoxdur. Azərbaycan və Ermənistan arasında nəinki sərhədin müəyyən edilməsi prosesi hələ qalıbdı. Ümumiyyətlə sərhədin harada keçməsi məsələsi diskussiya məsələsidir. Mən məsələ üçün şəxsən üzüm hesab edirəm ki, bizim dövlətlər arasında sərhər çünki mövcud mən duruma baxaraq əgər Qarabağ Ermənistan və Azərbaycan ərazisi kimi tanınırsa, əgər Ermənistan BMT Təhlükəsiz Şurasında Azərbaycana qarşı qətnamənin qəbul edilməsini istəyirsə ə görə Ermənistan Azərbaycana qarşı Hindistan, Fransa və digər ölkələrin vasitəsilə silahlanırsa, deməli paşıyan imitasiya xarakterli görüşlər keçirirdi Hı -hı. və onun məqsədi revanşdı gələcəkdə. Müəyyən müddətdən sonra Hı -hı. belə ölkəyə qarşı nə etmək olar? Belə ölkəyə qarşı tarixi sənədləri ortaya qoymaq olar və 28 aprel 1918-ci ilə qədər, yəni Azərbaycan Xalq Cümhuriyyətinin suqutu, Azərbaycanın ə, Sovetlərin tərkibinə daxil olmasına qədər xəritə nədən ibarət idi. O zaman İranla məgər Ermənistanı birləşdirən sərhəd var idi mə? Bu gün İranın Ermənistandakı səfiri dünən İranın müxtəlif nümayəndələri yenidən bəyanatlar verdilər ki, sərhədlər dəyişilməzdir. Axı 1920-ci ilin 28 aprelinə qədər sərhədi ə, beynəlxalq miqyasda Versalda Azərbaycanın xəritəsi tanınmışdı və Azərbaycanın xəritəsi hər kəsin yaddadır ki, o zaman 114 min kvadrat kilometr idi. Bəs bu məsələyə kim aydınlıq gətirəcək? Deməli, Macronla Paşinyanın ikinci planından ibarətdir ki, bu dəfə onlar niyə yəni gəlmişlər, ötən həftənin ə cümə axşamı, cümə gündədir. Onlar Kəlbəcə iriqamətində Azərbaycan ordusuna qarşı hücuma keçirlər və biz intensiv olaraq demək olar ki, yarım gün ərzində atəş səslərini eşitdik. Onu da nəticəsində 4 irməni əsgəri e, demək hallı oldu. Bunun səbəbi nədir ibarətidir? Bunun səbəbi ondan ibarət idi ki, onlar Azərbaycan ordusunu, Azərbaycan səfətçilərini əks hücuma keçməyə isqamətləndirdilər və bunun da nəticəsi kimi istəyirdilər ki, həmin Deməli, yəni bu ağəfələrdə baş tutan və baş tutacaq Avropa İttifaqının Nazirlər Şurasının icrasına çağırsınlar. BMT-nin Təhlükəsizlik Şurasında Fransa Azərbaycanə qarşı qətnamədə artıq Laçın rayonu, Qarabağ, yəni bu Laçın rayonu və Qarabağ mövzusu Azərbaycanın əslində daxili iş olduğundan BMT-də və Avropa İttifaqı xarici işlər nazirləri şurası hətta müzakirə etsələr belə bununla bağlı onlar hüquqi plasıdı bir yoxdur. Bəyanat versinlər, yazılı şəkildə və ya xod bir qərar versinlər ə, və ya xod bir rezolyusiya vəsait olsun da. Çünki bu Azərbaycanın daxili işidir və biz avqustun əvvəlində də gördük ki, BMT məsələni səssə çıxardanda, BMT məsələni müzakirə çıxardanda onlar Avqust ayında Ermənistanın BMT-yə müraciətini adlı başlığı verməmişdirlər. Onlar oktyabr ayında, 2022-ci oktyabr ayındakı Ermənistan müraciətini vermişdirlər ki, hardakı söhbət Səhəryanı ərazilərindəki münaqişədən Azərbaycan ordusunun hərəkətlərindən gedirdi. Bu dəfə də onlar deməli bu istiqamətdə hərəkət edirdilər ki, Azərbaycan ordusunu təhqifada çəkmək istədilər, bizim olduğumuz o təhqifada getmədi və nəticədə bu evdə belə bir məqsədləri var verir ki, bölgədə Azərbaycanla bağlı qətnamə qəbul etsinlər. Bu birinci isə bu Azərbaycan ailəsi isə İkincisisi isə ondan ibarətdir ki, həmin o Ermənistan və Fransa arasındakı gizli plana əsasən Qarabağa, Laçın rayonunda beynəlxalq missiya gətirilir. Artıq yəni söhbət ə, demək qətnamə ilə başa çatırsa, bundan sonra daha asandır ki, qeyd etmək ki, Rus məqamları Qarabağmtəllik hissəsində Erməni mülki əhalini qoruya bilmir. Azərbaycan Erməni mülki əhaliyə qarşı soyqırım törədir onları acı qoyur və belə olan təqdirdə BMT məsələyə dərhal müdaxilə etməlidir və BMT öz komissiyasını gətirməlidir. Elə buna görə də yəni gəlmiş ki, Rusiya özü də bu məsələləri çox yaxşı başa düşürlər. Avqust ayında BMT Təhlükəsiz Şurasındakı olan iclasda faktiki olaraq Ermənistanın qarşısında yığılmışdı, Azərbaycanın yanında yığılmışdı. Çünki Rusiya özü də çox yaxşı başa düşür ki, plan artıq Hı. Rusiyanın bölgədən çıxarılması Rusiyanın Qarabağdan çıxarılması və onun BMT mexanizmi ilə əvəzlənməsidir. Azərbaycan isə təbii ki, biz yeni yuqaslav istəmirik və beynəlxalq missiyanın bura gəlişi məsələni asanlaşdıran yox, məsələni gərgizləşdirən variant olar. Zərbəm, elə Qarabağ separatçılar arasında daxili çaxnaşmanın ssenarisini də Rusiya qızıp mı? Çünki bilirik ki, Arayq Artonyan istifa verdikdən sonra daha radikal qruplaşma, qondarma rejiminin tornaqalası rəhbərliyinə gətirilir və bu həmin şəxslər də Rusiyaya daha çox bağlı. Bir tərəfdən də Ermənistanda da Kocharyan Sarkisyan xətti güclənir. E, necə düşünürsüz? Yəni Vardanyan planı baş tutmayan Rusiya yeni ssenari mi çızır və bu ssenari mi gerçəkləşə bilərmi? Müxtəlif ekspertlər belə bir rəy irəli sürürlər, amma ən azı mən də bilməliyik ki, separatçıların hər biri Elavarqa Utunyan özü də 44 günlüq müharibədən sonra dəfələrlə Rusiya prezidentinə məktub yazmışdı. Maskvada da olmuşdu. Hə. Müxtəlif görüşlər də keçirilmişdi. Yəni o separatçıların hər biri xarici ölkələr biz Ermənistanı çıxmaq şərtinə digər xarici ölkələrlə müqayisə etsək, Rusiya ilə müxtəlif görüşlər keçirən bir şəxslərdir. Burda daha çox məsələ Paşinyana qarşı bir plazda mı yaradılmasına vağət idi və hal-hazırda hələ ki yəni gəlmiş olan hakimiyyət heç kim gəlmir və bilmək olmaz hakimiyyətə kim gələcək. Çünki bəli, Şahnavaryanın adı çəkilir, Bakı Sakyanın adamlarının adı çəkilir, amma eyni zamanda Kim bilər, bəlkə Nikol Pashinyan orada bir sürpriz hazırlayıb və Pashinyanə yaxın birisi hakimiyyətə gələ bilər. Düzdür, Massis Malyan məsələsincə o seçkilərdə işə gedib etməyəcəyi bəlli deyil. Massis Malyan olmazsa kim olacaq sualları da var. Hələlik biz görürük ki, yerə gəlmişdən bir neçə gündür, gündür tamamilə sakitlikdir. Heç bir bəyanat verilmir. Bu ondan xəbər verir ki, ciddi şəkildə orada da müzakirə gedir ki, bu məsələnin ağibəti nədən ibarət olacaq. Ruben Vazdanyan çox Altunyanın tənqid etməsindən sonra geri gəlmişdi. Altunyan istifa verdi. Ondan uğur səf bəyanatdan 3 gün sonra burada görünür ki, bəli xüsusi ilə Altunyana bir təziq elementləri var idi və əgər hakimiyyət orda gələrsə Baku Sakyanın, Arkadi Qukasyanların, Serse Sakyan və Robert Katsaryan adamları və bu demək olacaq ki, bu dəfə 6, yəni Azərbaycanın çünki ətrafı Paşnaya uzaq adamlar deyildi. Bu dəfə o, o ondan ibarət olacaq ki, Qara Qaf Ermənləri mövqelərini gücləndirəcəklər və onlar həm də mövqelərini Ermənistanda gücləndirəcəklər. Çünki Daşnaqların artıq nümayidəsinin həm qondarma rejimin parlamentində olması, həm Ermənistan parlamentində olması, bir çox digər siyasi partiyaların mövqeyinin yüzməsi bu Nikol Paşinyan üçün İrəvan məriliyinə merili belə deyək də de, seçkilərdə həmin o partiyanın vəziyyətini çətinləşdirə məqamlardan idi və mövcud sosiyoloji sorğular da onu deməyə əsas verir ki, hələ ki kimin tam olaraq qalib gələcəyi bəlli deyil və əgər İrəvanın məri müxalifət partiyasının nümayəndəsi olacaqsa bu Nikolpaşanın üçün gələcəkdə bir çox problemlərə gətirib çıxarda bilər. Ən azı küçə mitinqləri zamanı ə, polis paşanın yanında olsa da şəhər mərkəzinin verəcəyi qərarlar da Bu altı bir qədər belə deyək, Paşinyanın vəziyyətini e, pisləşdirəcək. Amma bizim üçün, bizim əslində maraqlandırmır və Azərbaycan çox gülərək, mən gülümsəyərək baxıram ki, orada ağaraq gedir, hətta vardan gəlir, hmm. o gedir, sonra seyru gəlir. Yəni bu orada de, belə bir separatçı, seçkilər olmamalıdır. Azərbaycanın de. tələbi ondan ibarətdir ki, separatçı qulum ümumiyyətlə ləğv edilməlidir. Nəinki yəni ordudakı ordu, orada heç polis olmamalıdır hətcən yəni gəlmişkən İrusiya vasitəsilə də Azərbaycanla və Ermənistanla müxtəlif təkliflər verilib. İntegrasiya nədən ibarət olacaq? Bu orda erməni dilini ilə bağlı, orda ermənlərin Azərbaycan parlamentində iştirakçılığı ilə bağlı müxtəlif təkliflər var idi. Bəli başdan biz artıq bilməliyik ki, heç bir xüsusi tamam, Azərbaycan Xalq Cümhuriyyətində biz gördük ermənlərə verilmişdir bir yer seçimi, amma bunun nəticəsini gördük. Bilirsiniz, erməni o E, kəsdilər deyir ki, onlar başa düşsündə bu, yəni müəyyən o nüansları onlara qarşı olan jestləri və bunu çox müsbət dəyərləndirsin. Də? Xeyr, onların əsas amalı hər zaman işğal olur. Biz parlamentdə də onlara yer versək, başqa yerdə də yer versək fərqi yoxdur. Onlar həmin öz planlarını güclənən zaman artıq yerinə yetirməyə çalışacaqlar. Ona görə heç bir xüsusi imtiyaz da, heç bir xüsusi hüquq da evmendlərə söhbət gedə bilməz. Onlar bəli erməni dilində məktəbə gedə bilərlər. O da hazırda Xan kəndində gedə bilərlər. Onlar erməni kəssəsinə gedə bilərlər Qaraqabğda. Bəli belə bir onların hüquqları olacaq, təhlükəsizlikləri təmin ediləcək, amma bundan artıqını gözləməyə dəyməz. Yə, Ermənistanın baş naziri Nikol Paşinyanın Macron əsərlə planı amda ondan ibarət idi ki, onlar xilas naminə azadlıq formulasından istifadə etsinlər. Yəni Ermənistan baş naziri bildiyiniz kimi, o Qara Qabağanın Azərbaycan ərası olduğunu bildirmişdi ki, Azərbaycanla Ermənistan arasında belə deyək də, daha digər məsələlər müzakirə edilsin, amma hər kəs bilir ki, onun əsas istəyi ondan ibarət idi ki, baxın, dünyaya bir mesaj çatdırsın ki, Ermənistan işğalçı ölkə deyil. Ermənistanın Qarabağ-ı işğal etmək fikri yoxdur. Ermənistan sadəcə olaraq Qarabağdakı ermənləri yalnız qoya bilmir. Hal-hazırdakı vəziyyətdən onlar istifadə edərək özrağı, öz sakinlərin yeməklərini gizlədə və başladılar dünya çağı çatmağa ki Azərbaycan onların vəziyyətini pisləşdirir və beləcə erməniylər Azərbaycanlılarla bir yerdə yaşaya bilmir. Ermənni və Azərbaycanın tərkibində qala bilməz də devizi ilə o Gələcəkdə Qarabağın Ermənistanla birləşdirilməsi və müstəqil edilməsi üçün əlindən gələni edir. Bu Kosova modelidir. 2008-ci ildə Kosovada bundan istifadə edildi. Yəni gəlmişkən həqiqətən ki, o zaman artıq Yuqoslaviyada, Serbiya çox da çoxdan Miloşoviç hakimiyyətindən getmişdi və tamamilə başqa bir ə, yanaşma var idi. Kosova ilə var, amma buna baxmayaraq 2008-ci ildə onlar müstəqilliklərini elan etdilər və 2010-cu ildə Beynəlxalq məhkəmə o müstəqilliyi qəbul etdi. Amma düşünməsinlər ki, bu variant Azərbaycanda da keçə bilərdi. Çünki həm tarixi baxımdan məsələ, həm siyasi baxımdan məsələ, həm hüquqi baxımdan məsələ tamamilə başqadır və Azərbaycan da digər ölkələrdir. Biz imkan yaratmayacağıq ki, bizim ərazimizdə ikinci Erməni dövləti yara da olsun. Sarbə bütün bu söhbətlərdən təbii ki, aydın olur ki, vəziyyət gərğindir, gərginlik bəlkə daha da artacaq. Bütün bunların fonunda sizcə Azərbaycan hansı addımları atmalıdır? Azərbaycan diplomatik istiqamətində həm Amerika Birləşmiş Ştatları ilə, həm Rusiya ilə, həm də qonşu digər ölkələrlə əlbəttə ki, əməkdaşlıq etməli və bu və ya digər məsələləri müzakirə etməlidir və belə dədir və bunu biz müxtəlif vaxtlarda görürük. Hətta ən son yerdə BM Təhlükəsizlik Şurasındakı iclasda da gördük ki, faktiki olaraq Fransanın və Maltanın çıxmaq şərti ilə heç bir ölkə Ermənistanı ə, tam olaraq dəstəkləmədi. Orda ya balanslı, ya Azərbaycanı dəstəkləyən bəyanatlar var idi. Kimsə deyə bilər, "Laçın yolu açılmalıdır", amma bu Laçın yolu açılmalıdır ifadəsi Ermənistanı dəstəkləyən bir ifadə deyil. Bunu yalnız və yalnız Evaedia doğulan buna ermənlər inana bilərlər. Mövcud şərait onu demək əsas verir ki, və mən düşünürəm ki, ümumiyyətlə Azərbaycan üçün hal-hazırda mümbit bir vaxtdır. Bəlkə də yaxın 100 ildə biz belə bir mümbit illəri görə bilməyəcəyik və hal-hazırda Türkiyə-Rusiya münasibətlərinin isti olmasında Rusiyanın Ukrayna da müharibə aparmasında və bir çox geosiyasi geosiyasi şəraitdə Azərbaycanın Avropanın və qərbün müəyyən məsələlərdə asılılığını yenəcə olaq. Biz öz tarixi missiyamızı, tarixi hədəflərimizi həyata keçirməliyik mütləq şəkildə və bu missiyanın həyata keçirilməsi üçün bu yerə gəlmiş olan Qara Qaf Ermənliləri bilsinlər ki, hazırda onların apardığı siyasət təkçə Qarabağda yaşayan ermənləri yox, həm də Zəngəzur və Göyçə ətrafında yaşayan ermənlərin də ağibətini həll edə bilər və mən əminəm ki, biz Qazaxı Azərbaycanlılar, yəni Azərbaycanlıların o icması qayidaca öz torpaqlarına, hətta bu çox yaxın vaxtlarda da baş verə bilər. Sərhədlər yoxdur. Düzgün tarixi bir sərhədlərə biz qayidacağıq və əlbəttə ki, Qarabağda biz o çağırışları öz lehimizə həll edəcəyik. Təşəkkür edirəm Səvarə müəmm, çox sağ olun. İstərli tamaşaçılar, diqqət mərkəzinin qonağı siyasi şərhçi Zaur Məmmədov idi. Biz onunla son prosesləri müzakirə etdik. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.